put you in lock, put you in lock, lock tonight. All the mommies in the house, put you in lock tonight. Put you in lock tonight. Bugünkü gündə hamımızı salamlayıram. Forsaj Klub yeni bir tədbirdə iştirak edir. BMW Klub Azərbaycan tərəfindən maraqlı tədbir keçiriləcək bugün və biz klub olaraq, Forsaj Klub olaraq bugünkü tədbirdə burada iştirak edirik. Tədbirdə maraqlı müsabiqələr olacaq. Burnout party olacaq, drift show olacaq. Klub olaraq biz 3 avtomobillə iştirak edirik. Offroad'un babası Toyota Land Cruiser 72. Biz tərəfdən, klubumuz tərəfdən yeni yığılmış Ultra 4 Qarabağ avtomobili və Nissan Navara. Bizimlə qalın ki, ən ekstremal görüntüləri yalnız bizdə izləyə bilərsiniz. İndi hal-hazırda insanlar, bura gələn qonaqlar avtomobillərlə tanış olurlar və bizim avtomobillərin yanında həmişəki kimi kütlə var, toplum var. Çünki bu BMW deyil, bu qeyri-adi avtomobillərdir və bizim Ultra 4 Qarabağı bugünkü tədbirdə hamının marağını cəlb edir. İndi Ultra 4 avtomobili mühərikini işə salacaq. Baxın, necə insanlar avtomobilə yaxınlaşıb ona maraqla baxacaqlar.
İndi hal-hazırda bütün iştirakçılar yığılışıb burada və birazdan tədbirə start veriləcək. Saat 3-də bu möhtəşəm tədbirə start veriləcək və birinci deyəsən burnout party olacaq. Sonra bax gördüyünüz o məkanda, bax bu məkanda drift show olacaq. Burada drift edən adamlar 3-4 gün bu trekdə hazırlaşıblar. Bütün təhlükəsizlik qaydalara riayət olunub. Əhatə alınıb, setka vasitəsilə hər yer, maksimum təhlükəsizliyə burada diqqət yetiriblər. Yenə də xatırlatmaq istəyirəm, ən ekstremal görüntüləri yalnız bizdə, Farsız Ekstrimdə izləyə bilərsiniz. Bizim klub üzvlərimiz də burada da hal-hazırda. İstədim onlardan bir balaca söhbət edim, amma hər ikisi utanır. Deyirlər mənə sual verməyir. Yox, elə olmur axı. Necə olur? Yəni, fikirlərimiz qarışıqdır da indi. Cəmaət var, çox adam. Utanmaq başqa, qarşılığı başqa. Sən bizə sualı dağda verir, dərədə verir. Belə yerdə sual vermə. Onda növbəti verilik, suallar Hikmətlə Elnura veriləcək. Bəli. Növbəti ofroqda. Bəs Rekstrinumda yaşamaq lazım. Farslar sərhədlərə. Yox deyil. İndi məclis hal-hazırda qızışmağa davam edir. Yarış iştirakçıları və tamaşaçılar toplandı bu meydanda. Fikir verin, insan toplumundan nə qədər çox adam var bugünkü gündə burada. Və birazdan drift başlayacaq və burnout olacaq. Dostların təşkilatı ilə bugün bu festivalı açıq elan edir. Bugün maraqlı anlar olacaq. Hamınızı dəvət edirəm bu anlarda iştirak eləməyə. Farsaj klub adından hamınızı salamlayıram ilk növbədə. Bir-bir, yoxdur. Mikrofonsuz kifayətdir, problem yoxdur. Hamınızı salamlayıram. Bir avtomobil. Bəxtiyar qardaşı təbrik edirəm, BMW klubu təbrik edirəm. Toy avtomobil klublarının hamısını təbrik edirəm. Problem yoxdur, ehtiyac yoxdur. Nəhayət bu hadisə baş tutdu. Bugün maraqlı şov olacaq. Baxmayaraq ki, biz yolsuzluq klubuyuq. Yerlə gedən, göylə uçan, sürünlə, hamı bütün nəqliyyat vasitəsinə dəstək oluruq. Bravo. Qoy güclü qalib olsun. İndi hal-hazırda maraqlı bir stendin qarşısındayıq. Stend barəsində bizə... Biz HED Akademi olaraq məqsədimiz sürücülərə sürücülük məsuliyyətini açıqlamaqdır. Bu baxımdan da təhlükəsizlik kəmərinin önəmini açıqlamaq, göstərmək. Yəni, görmək başqa, eşitmək başqa, amma özün onu hiss eləmək. O hisslər tamam başqa hisslərdir. Bu simulatorun işi avtomobil aşan zaman kəmər sürücünü içində olan digər insanları necə qoruyur? Bunu sürücü yanında oturan sərnişin öz üzərində hiss edir. Və oradakı simulatorama o qarşı toqquşma var. Qarşı toqquşma İndi zaman. Hər ikisini yoxlayarıq. Qarşısı, buyurun. Belə mən iki dəvə çevrilmişəm avtomobillə yarışlarda. Amma birində doğrudan təhlükəsiz kəməri nasaz vəziyyətdə olduğuna görə çiynimi 3 dəfə əməliyyat ediblər. 6 ay belə demək ki, Robocop vəziyyətində qaldım. İndi istəyərdim belə yoxlayaq. Buyurun, əyləşin. Kəmərin özündən düzgün istifadə qaydaları var. Buyurun. Qaydalardan biri odur ki, taxın. Yəni, qaydalar odur ki, kəmərdə buruqlar qalmamalıdır. Qardaş, özü də... Yox, bizim kəmərlər 5 nöqtəlidir. Biz 5 nöqtədən bağlayırıq. Yəni ki, bu sırf belə... Lübitis sedan avtomobillərdən gəlir də söhbət. Bəli, bəli. Bu, ən geniş yayılmış variantdır. 2 nöqtəli var, 3 nöqtəli var, 5 nöqtəli var. Ən geniş yayılmışı 3 nöqtəlisidir. Yəni, istifadə qaydaları. Kəmərdə boşluq qalmamalı. Kəməri taxandan sonra bunu bir dəfə çəkib artığını içəri vermək ki, boşluq qalarsa, aydın məsələdir ki, o zərbə sükandan yox, buradan yox, kəmərdən gələcək. Düzdür. Amma mən bir söz deyim, sizə maşın da böyük önəmdir, avtomobillər. Yəni ki, bu, indi düzdür, biz hal-hazırda Niva avtomobilinin simulatorunda oturmuşuq, Niva avtomobilinə məxsus. Düzdür, aydındır. Amma mənə elə gəlir ki, maşın konstruktiv quruluşu da buna böyük amil görsədir. Amil, bəli, amma konstruktiv quruluşun amili başqadır, kəmər hamısında kəmərdir. Bütün maşınlarda kəmər eynidir, kəmərin iş prinsipi eynidir. Aslı olmayar ki, bu Niva-dir, nə bilim, Jiguli-dir, ya Mercedes-dir. Bu bizim sığorta üçündür, yəni bu heç nəyi saxlamır, bu boş qalır. Əsas işi bizim kəmərimizdir. Getdik. Artıq burada hiss edirsən ki, avtomobil çevriləndə sən içəridə nələr hiss edə bilərsən. Sadəcə Remin doğrudan çox qoruyur, adamı saxlayır və bütün sürücülərə məsləhət görərdim ki, təhlükəsizlik kəmərindən mütləq istifadə etsinlər, mütləq.
Bəzən insanlar düşünürlər ki, kəmər taxmışam, mənə heç nə olmayacaq, sürəti həddindən artıq qaldırırlar. Amma bilsinlər ki, kəmərin işi sadəcə qəza varsa xəsarət var, bu bir mənalıdır. Düzdür. Amma kəmər o xəsarəti minimuma indirir. İndi siz burada qarşı toqquşmanı hissəliyirsiniz. Diqqət eləyin, sürətə, zərbə anına və harda ağrılar hissəliyirsiniz. Yaxşı, onlara diqqət yaxşı. Edin. İndi mən neçə saat kilometr saat sürəti? Siz özünüz deyərsiniz təxmini. Ayağınızı zəmin toması yerə qoyun. Sürücü sərnişinlərə icazə verməməlidir. Oturacağı açıb yatsınlar uzaq səfərlərdə. O vəziyyətdə kəmər qorumur. Sən rahat otursun, avtomobildəki tutacaqlar çoxdur. Amma o hərəkət zamanı tutmaq üçün deyil. İndi hisslərimizi deyir. Bu sürətdə haradasa 10-15 arası. 10-15. Əslində siz 5 kilometr sürətlə gəlmişsiniz. Doğrudan. Hələ mən bu qədər zərbə aldım burada. 5 kilometrin zərbəsi budur. İndi o ağrılar var. İndi yoxdur. İndi yoxdur. İndi yoxdur. Ağrının keçməsinə 5 saniyə vaxt lazımdır. Amma kəmər olmayanda alınan xəsarətdəki ağrılar 5 saniyə keçir. Düzdür. Bax, həmən o xəsarəti minimuma endirmək bu deməkdir. Çox sağ olun. Siz də sağ olun, maraqlı bir test idi. Və bütün avtomobilistlərə məsləhət görərim ki, mütləq təhlükəsizlik kəmərindən istifadə edin. Səsləri eşidirsiniz? Drift başladı. Getdik. Первый раз заговорил. Браво, браво. Давай, Ушка. Красавчик, аплодисменты, ребята! Аплодисменты! Браво! Tədbir maraqlı keçir.
bir neçə ekipaj burada drift etdilər avtomobillə, maraqlı alındı, xoşuma gəldi. Düzdür, bəzi nüanslar var idi ki, drifti düz etmirdilər. O da məncə sürücüdə problem yox idi. Avtomobilin mühərrikinin gücü o qədər deyildi ki, avtomobil istədiyin driftə getsin. Bilirsiniz də, drift KTS2 tərəfindən yaradıb. Sürətlə döngələrə girmə texnikasıdır drift və Yaponiyada yaranı bu drift idman növü. Maraqlı bir şeydir. İndi hal-hazırda növbəti ekipaj çıxıb driftə. Belə, ən ekstremal görüntüləri yalnız bizdə Forsaj Extreme-də elə bilərsiniz. Getdik. Alqışlarınızla başlayın. Tədbirimiz burada bitir və qayıdırıq normal yurdumuza, Forsaj klubun bazasına. Bəs ekstrenin bunu yaşamaq lazım, Forsaj sərhədlərə yox deyil.